Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Koronavirusa yoluxan müğənni Seyyid Əlizadənin vəziyyətində irəliləyiş yoxdur. Bunu Oxazı müğənninin qohumu Razim Qarayev məlumat verib. O təəssüflə bildirib ki, sənətçinin vəziyyəti stabil ağır olaraq qalır, həkimlər əllərindən gələn edir və müalicələr aparılır. Qeyd edək ki, koronavirusa yoluxan Seyyid Əlizadə bir müddət əvvəl Mərkəzi Gömrük Hospitalına yerləşdirilib və ECMO cihazına qoşulub. Allah şəfa versin, inşallah tez sağal, amin, amin.